Salam, dəyərli Səntəbə izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dəyəm. Ekranlara yaxın əyləşin. Bu məlumat ölkəni həqiqətən də sirkələyəcək. Başlayaq. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin baş qərargah rəisi, general-polkovnik Nəcəmdin Sədiqov bu qədər xəyanətlərindən sonra öz vəzifəsində oturmasının əsas səbəbi qızı Fatimədir. Bildiyiniz kimi Nəcibəddinin qızı Fatimə keçən ilin yay aylarında müğənnə Əmin Ağalarovla nişanlanıb. Evlilik hələ də baş tutmayıb. Səbəb isə ölkə prezidentinin İlham Əliyevin müğənnə Əmin Ağalarovun kənarlaşdırılaraq Fatimə ilə eşq yaşamasıdır. Belə ki bu xəbər bizə elə bir mənbədən daxil olub ki 100% dəqiq məlumatdır. Qeyd etmək istəyirik ki kimin kimlə eşq yaşaması bizə maraqlı deyil. Sonda Demək istəyirəm ki, ölkə başçısı, ölkənin baş qərarverici rəisinin qızına görə onun xain atası hələ də vəzifədə saxlamaqdadır. Fatimənin 50 qramı İlham Əliyev üçün bu xalqdan əzizdir. Bəli, əziz Azərbaycanlılar, İlham Əliyev Nəciməddinin qızı ilə Fatimə ilə eşq yaşayır. Bu bir sensatsiyadır. İlham Əliyevin qaynataları getdikcə çoxalmaqdadır. Çünki Azərbaycan xalqı bunlara göz yumur, İlham Əliyev isə şərait yaradır.